Bildiyimiz kimi bu il Azərbaycanın dahi mütəfəkkir şairi, poeziyamızın sönməz günəşi Nizami Gəncəvinin 880 illik yubileyidir və bu yubiley münasibətilə ölkə prezidenti Cənab İlham Əliyev sərəncam imzalamışdır. Bu sərəncama əsasən 2021-ci il Azərbaycanda Nizami ili kimi qeyd olunur. Biz də kitabxana olaraq Nizami Gəncəvinin əsərlərindən ibarət mütəmadi şəkildə tədbirlər hazırlayırıq. Bugün də poeziyamızın Parlaq Günəşi adlı oxucularımızla bərabər kitabxanamız tədbir hazırlamışdır. Salamlayıram və belə bir tədbirdə iştirak etmək hüququ Həqiqət xan verdiyi üçün, mənə dəvət etdiyi üçün ona özlərin təşəkkürümü bildirirəm. Və qısa da olsa mən də sizə Nizami haqqında müəyyən məlumat istəyirdim. Nizami Gəncəvi ümumiyyət şair haqqında, bunun həyatı haqqında, bu insanın kimliyi haqqı məlumatları biz elə şairin öz əsərlərindən öyrənmişik, o poemalarında. Belə ki, Xosrov və Şirin Leyli Məcnun böyük bir poemasında özü haqqında məlumatlar verildi. Vermiş olduğu məlumatlardan biz bilirik ki, çox kiçik yaşasını itirmişdi və dayısı Xacı Əzizin mayası altında yaşamışdı. Lakin bir müddətdən sonra dayısı da getmişdi. Ancaq o dayısı ona öz vəzifəsindən ötəsində çox gözəl gəlmişdi. Nizamiyə və onun öyrəşdiyi Qvamiyə olduqca gözəl təhsil vermişdi. Çox mükəmməl də vermişdi, mükəmməl təhsil vermişdi və bunun sayəsində öründə müdrik olaraq tanınırdı. Onun təhsili yalnız ədəbiyyat sinin yekunlaşmırdı. Həm ümumiyyətlə o həm ədəbiyyat sistemini mükəmməl şəkildə bilirdi, həm astronomiydi, həm riyaziyyatçı idi, həm də dünya, müxtəlif dünya ölkələri haqqında geniş məlumat var idi. Belə ki, əgər biz tutalım ki, Həqiqət xanım biraz öncə məlumat verdi, dedi. Biz o İskəndərnamə əsərində də, məsələn, İqbalnamə ikinci hissəni oxuduğumuz zaman orayla olduqda görürük ki, orada dünyanın yaranışı haqqında, dünyada, dünya bu sistem haqqında, bütün bu insanlar haqqında səhvi fikirləri Yunan filosofların, 7 Yunan filosofu dilini yaşdırmışdı. Bu da əslində Nizami Gəncəvinin yalnız İslamçısının biricisi olmaması, o olmasın məsələsi, həm də bütün dünya xalqları ilə elmi ilə dərindiyini sübut edirdi. Həmçinin almış olduğu təhsilin nəticəsi idi ki, həm də bir musiqi şünası idi. Tutalım ki, biz ədəbiyyatda hər hansısa bir fikir, əsərdən hər hansısa bir fikir təhlil olsa, mütləq onun sübutu da verilməlidir. Tutalım, biz Xosrov Fəşrin, Xosrov Pərvizin musiqi deyirlər, məclisi təşkil edir və orada bədin dilindən bir 30-a yaxın adını beyit şəkildə, qafiyyəli şəkildə orada adlandırmışdı, çəkmişdi. Bu çox gözəl bir qafiyyə sistemi yaratmışdı ki, bu da əslində bizim musiqi biliyini göstərir. Həmçinin əgər bizə deyilin məcununa fikir olsa, yəni deyilin məcununa baxası olsa, məcunumuz əsərdən sonra onun ulduzlara üzünü tutub vəsiyyət etməsi var. Ulduzlara vəsiyyətkən Nizaminin əslində astrologiya ilə bağlı, yəni ulduzlar ilə bağlı, bürcülərlə bağlı hansı biliyə malik olduğunu sübut daşırıq. Və yaxud da ədəbi biliyi var. Ədəbiyyat bili deyildi, biz məsələ və dinlədə orada 40-a yaxın təmsilin adını 40 beytdə ardıcıl şəkildə, həmahəng bir şəkildə o haqda məlumat vermişdi. Onun dünyasını, yəni məlumat vermişdi və əsərlər haqqında özəl bir şəkildə qafiyə yaratmışdı. Nə gözəldir, necə qəşəng. Yazı da, qışı da, güldür, çiçəkdir. İyulda dağlara lalələr səpər. Qışını, baharın nəsimi öpər. O yaşıl meşəsi cənnətə bənzər. Sən ətəklərinə bağlamış gövsər, söylük çöllərə verilmiş zinət. Ağlağı elə bir həqiqi cənnət. Qrovul yuvasız hər sərv ağacı. Oxuyur kəkliyi ötür turacı. Çox sağ ol, Frendiz. İndi də sözü verirəm, kitabxanamızın kiçik oxucusu var, Toğrul balamıza, Toğrul Kərimliyə. O da şairin oğluma nəsiyyət şiirini söyləyəcək. Buyur Toğrul, oğlum söz səndədir. Oğul sözlərinə yaxşı qulaq as, ata nəsiyyəti faydasız olmaz. Nə ilə gənə də vicdanı dar ol, hal biləm, hal duyam, bir sənətkar ol. Bir elmi öyrənmək istədikdəsən, çalış hər şey kamil biləsən, kamil bir palancı olsa da insan,
Yaxşıdır yarımçılıq papaqçılıqdan. Məndən söyləməkdir, səndən eşitmək. Bir insan əlboş gəzməsin gərək. Çox sağ ol, doğru. Təşəkkür edirik. İnci tək sözlər seç, az danış, az din. Dünya sözlərinlə dünya bəzənsin. Bilik öyrənməyi ar bilən hər kəs dünyada mərifət qazana bilməz. Məhəbbət odur ki, odu sönməsin. İnsan yaşadıqca üzü dönməsin. Torpağa mərhəmət xeyirdir inan. Lütf etsən gül verər, zülm etsən tikan. İnsan sağlam olar az-az yeməkdən, uzun ömrü eləməz, əsla çox yeyən. Həyalı söz danış, öyrənib səndən. Həyalı danışsın, səni dinləyən. Ağıllı birikdir, yumuşaq danışmaq. Kobudluq axmağa yaraşar ancaq. Sözün də su kimi lətafəti var. Hər sözü az demək daha xoş olar. Bir inci saflığı varsa da suda, artıq içiləndə dərd verir o da. Bununla da biz tədbirimizi yekunlaşdırırıq.